Mirzəyev Yusif Vəliuğlu 1958-ci il mayın 23-də Baybək rayonunun Böyükdüz kəndində anadolub. 1975-ci ildə 1 nömrəli Naxçıvan şəhər orta məktəbini bitirib. 1976-cı ildə Naxçıvan rabitə qurşağında əmək fəaliyyətinə başlayıb. İşləyə-işləyə Azərbaycan Dövlət Xalq Təsərrüfatı İnstitutunda ali təhsil alıb. 1987-ci ildə həmin institutun mühasibat uçotu fakültəsini bitirib və Bakıdakı bankların birinə müfəttiş vəzifəsinə təyin edilib. 1988-ci ildə Xalq Hərəkatına qoşulub. 1990-cı il 20 yanvar faciəsi günlərində Rus ordusunun əsgərləri ona ağır işgəncələr verib. Lakin bu işgəncələr Yusifi sındırmayıb, əksinə daha da məhliyyələşdirib. Azərbaycanda baş verən ictimai-siyasi hadisələr, eləcə də Dağlıq Qarabağda ermənilərin törətdiyi qanlı cinayətlər onu bir an belə rahat buraxmayıb. O, 1991-ci ilin sonlarında könüllü olaraq cəbhə bölgəsinə yollanıb. Yusif Mirzəyevin ilk döyüşü Ağdərə Göranboy istiqamətində olub. O, qısa müddətdə xidmət etdiyi briqadanın fəal döyüşçülərindən birinə çevrilib. Yusif Mirzəyev 14 nəfərli dəstəsi ilə bütün əməliyyatlarda iştirak edib. Ağdərədə 17 kəndin alınmasında müstəsna xidmətləri olub. Döyüşlərin birində öz dəstəsi ilə mühasirəyə düşüb. Lakin çevikliyi və cərdliyi sayəsində heç bir itki vermədən döyüşçülərini mühasirədən çıxara bilib. O, 1993-cü il fevralın 19-da Ağdərədə gedən qeyri-barbar döyüşlərin birində silah yoldaşlarını mühasirədən çıxararkən qəhrəmancasına həlak olub. Ailəli idi, bir qızı var. Azərbaycan Respublikası Prezidentinin 27 mart 1993-cü il tarixli 495 nömrəli fərmanı ilə Mirzəyev Yusif Vəliuğluna ölümündən sonra Azərbaycan Milli Qəhrəmanı adı verilib. Naxçıvan şəhər Şəhidlər Xiyabanında dəfn edilib. Naxçıvan şəhərindəki məktəblərdən birinə və Bakının Rəsimi rayonundakı 44 nömrəli orta məktəbə qəhrəmanın adı verilib. Məktəbin qarşısında büstü qoyulub.